Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin illik təqvim planına uyğun olaraq Alpakut Turan döyüş sənəti üzrə ölkə kuboku bu dəfə Qazaxda keçirilib. Turnirdə 30 komandanı təmsil edən 300-dən artıq idmançı qüvvəsini sınayıb. Yarışın açılış mərasimində dövlət himni səsləndirilib. Rəsmi isə yekunlaşdıqdan sonra meydan idmançıların ixtiyarına verilib. Alpakutun tərkibinə daxil olan Aypara, Batur, Çaymaz və Qurşaq sistemləri üzrə təşkil edilən yarışlarda idmançılar bacarıqlarını göstəriblər. Yarışın təşkilatçısı Vasif Namazov Azərbaycan Kubokunun dünya çempionatında yaxşı təcrübə olacağını düşünür. Keçən ilkindən fərqli olaraq bugünkü yarışda 300-dən çox idmançı iştirak edir. Hal-hazırda demək olar ki, gözünüzdə görürsünüz, çox çətin prosesdə yarış idarə olunur, çünki idmançıların sayı həddindən artıq çoxdur. Bizim üçün eyni zamanda dünya çempionatının keçirilməsində ev sahibi olaraq bir praktika, yəni bir təcrübə bir mənbəyidir. Məlumat üçün bildirək ki, noyabr ayının 22-24 tarixlərində paytaxtımızda yerləşən Sərhədçi İdman Olimpiya kompleksində Alpakut döyüş sənəti üzrə ikinci açıq dünya çempionatı keçiriləcək.